Ümumiyyətlə, qadının Facebook olmur, hansı sayt olur olsun, kişilərlə ümumi bir məkana daxil olması bir mənalı olaraq olmaz, qardaşlar. Qətiyyən olmaz. Çünki vallahi, təsəvvür olunmur ki, salih qadın özünü Allahın nəzarətində hiss edən qadın ora daxil olsun. Çünki bizim dinimiz iki şey üzərində bina olunub. Yəni, iki əsas üzərində qurulub. Birincisi, məsləhəni cəlb etmək. İkincisi, məfsədəni, yəni zərəri dəf etmək. Necə ki, bunu Şeyxülislam İbn Teymiyyə deyir, rahiməhullah. Deməli, əgər dinin gəliş məqsədində, yəni dinin gəliş məqsədi xeyri əldə edib, məfsədəni, fəsadları dəf etməkdirsə, buna əsasən müsəlman qadının ora daxil olması qətiyyən olmaz. Vallahi zahirən görsənir ki, zərəri xeyrindən daha çoxdur. Yəni, ora girməyin şərri, zərəri, məfsədəsi xeyrindən daha çoxdur. Vallahi elə məfsədələrə gətirib çıxardır ki, adam danışmağı utanır. O qadına elə gəlir ki, orada onun üçün xeyr var. Əslində, orada onun üçün xeyr yoxdur. Olsa da, çox azdır. Yəni, ziyanı xeyrindən daha çoxdur. Zərəri xeyrindən daha çoxdur. Aydındır. Bəzən şeytan qadına vəsvəsə salır ki, burada nə var ki, deyir. Daxil oluram, deyir, xeyir üçün. Daxil oluram ki, dinimi öyrənəm. Yəni, bunlar hamısı vəsvəsələrdir, qardaşlar. Bunlar hamısı vəsvəsələrdir. O sənə elə gəlir ki, sən daxil olursan ki, dini öyrənəsən. Əslində isə dini öyrənmək istəyən qadın, yəni dini öyrənmək istəyən qadın üçün vəsaitlər çoxdur. Nə qədər kitablar var, nə qədər dərslər var. Ged oradan öyrən də. Nəyə görə gəlib məhz buradan öyrənirsən? Vallahi insan zəifdir. İnsan zəifdir, xüsusən də qadın. Girərsən ora, biri sənə dostluq təklifi göndərər. Qəbul edərsən və deyərsən ki, əşi, burada nə var ki? Göndərdi, qəbul etdim də. Hansız da nəsə yazmayacam ki. Üstündən biraz keçir, səlam aleykum yazır. Və sən də baxırsan ki, salamı almaq vacibdir. Yazırsan ki, aleykuma salam. Və sonra biraz keçir, filan şey yazır. Və sən də cavab yazırsan. Və beləcə görürsən ki, artıq bir aya yaxındır ki, danışırsınız. Və sonra arada gülmə işarəsi göndərir. O sənə göndərir, sən ona göndərirsən. Və beləcə ünsiyyət qurulur. Aydındır və arxasında danışmıram. Arxası bərbaddır, biabırçılıqdır. Vallahi nə qədər müşahidə olunub, dəhşətli şeylər müşahidə olunub. Əvvəldə hamı deyir, ki, dinimi öyrənməyə gəlmişəm. O sənə elə gəlir. Həqiqətdə tam başqa şeydir. Ona görə yenə deyirəm, belə halların, belə məfsədələrin olduğu üçün müsəlman qadının belə yerlərə daxil olması icazəli deyil. Allahumma illə kim ki ciddi zərurətdən dolayı daxil olursa, yəni daxil olması mütləqdirsə, bunlar istisnadır. Əks halda vallahi bu qadının həm dünyası üçün, həm də dini üçün daha xeyirlidir. Yəni, ora daxil olmaması o qadının dünyası üçün və həmçinin dini üçün daha xeyirlidir və Allah təbarəkə və təalədən istəyirəm ki, müsəlman qadınları islah etsin. Həqiqətən Allah təala buna qadirdir və bununla kifayətlənirəm. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.